M Group Production takdim edin. Əziziyəm, yaz gəlir, Novruz gəlir, yaz gəlir. Xanımlar və cənablar, Murad Dadaşov gəlir! Axşamınız xeyir, Azərbaycan! Axşamınız xeyir, hörməti xanımlar və cənablar. Hər birinizi bu gecə, bu şovda görməyə olduqca, olduqca şadam bugün final gecəsidir. Bugün son gecədir. Bugün bayram gecəsidir və bu bayram gecəsini mən sizinlə birlikdə Maşın Riayəti Şovusunun bütün iştirakçıları birlikdə qarşılayam. Axşamınız xeyir, Azərbaycan. Bayramınız mübarək, Azərbaycan. Xanımlar, cənablar, bugün bizim şovda artıq... Tamaşaçılar yoxdur. Daha doğrusu, tamaşaçılar... Bir alqışlar gəlsin, özünüz, öz şərəfinizə bir alqışlar. Mən... İntizar Məmmədova bildirmək istəyirəm, Şeron qrupunun solistlərinə. Böyük məmiyyətlə öz təşəkkürümü Natiq Şirinova bildirmək istəyirəm. Natiq Ritm qrupunun rəhbəri və bütün kolleksivinə dərin təşəkkürlər bizim əziz qardaşlarımıza. Xüsusi təşəkkürlər Asiman qrupuna, Asiman Rəqs qrupuna və bu gecə, bütün gecə ərzində bizimlə olacaqlar. Axşamınız xeyr olsun, hörmətli iştirakçılar və sizin yaxınlarınız. Burada mən artıq görəm ki, Vürdüm Əlim Qurbansoy iki gözəl övladı ilə gəlib. Elton buradadır, Lalə xanım buradadır həyat yoldaşı ilə. Rövşən Cahangirov buradadır bizim əziz və çox sevimli Elnarə Xəlilova ilə birlikdə. Teybur əmi buradadır, mən hər birinizin maşallah. Emil Abbaso burada öz övladları ilə gəlib. Vəfa Zeynalova həyat yoldaşı və iki gözəl balası ilə gəlib. Vüqar Cəmalzadə gözəl balası ilə gəlib burada, Aydan xanımla, Aynur Talıbova bacıları ilə gəlib burada. O, Fuad Əlişov buradadır, öz həyat yoldaşı ilə, Əli İsmailovun ailəsi buradadır. Hamı, Xumar xanım qədim o bacısı ilə, Ülvi, Nadir Qafarzadə övladları ilə, Fərdanın bütün ailəsi buradadır. Bayram gecəsidir və düz o 20 gecə bundan əvvəl, 20 gün bundan əvvəl, mart ayının 1-i axşam efirində siz Maşın Reality Show-sunun ekstra surəti Karidanın başlanmasının şahidi olmuşsunuz. O gündən bugünə 20 gün, 20 gecə keçib və nəticələrimiz artıq var. Artıq dünən axşama yaxın
canlı efirden sonra biz artık galibimizin adını bilirik. Galibimizin kim olduğunu siz de bugün bileceksiniz. Hanımlar, canımlar, helali ise gelin sizinle birlikte bizim iştirakçılarımızın bu şoya gelip gelmeleri hakkında bu şovun kronoloji, iştirakçı kronolojisini dikkatle izleyelim. Dikkat ekranlara. Beş. Birlikte sayar. Dört. Üç. Bir. Buyurun. Gong seslendi ve her bir insanın eli maçın uğrunda üzerinde olmalıdır. Bir adım Ziyan'a, bir adım Abrakaytır'ı. Kanlılar dəvət edin de, Emin, Emin. Axı, nerede? Olan imkandan istifadə eləmək lazım. Ne var? Bir adım arxaya, yüngül arxaya attım. Mən də gəldim, Abrasını qaydırı. Yüzlər, indi yana. Gəlin, benim əmiyyə. Hanımlar, canımlar, sponsorlarımız söz vermişler ki, məhz bu gecə ərzində bizim iştirakçılarımız için xüsusi hədələr hazırlayıblar. Mən burada əvvəlcədən qeyd eləmədim. Gözəl Xuraman Şuşalı öz ailəsi ilə buradadır, bizimlə birlikdə və artıq şovumuza təşrif buyurmuş Aygün Kazımova da buradadır. Hanımlar, canımlar, mən sizi diqqətlə izləyəcəyəm. Aygün Kazımova tək gəlməyib, gözəl qızı İlqarə xanımla birlikdə gəlib. Xumar qədər, üzr istəyirəm. Xuraman Şuşalı isə burada qardaşı ilə və anası ilə gəlib. Xoş gəlib, səfa gətirib bizim bugünkü şovumuza. Xanımlar, canımlar, mən bir daha hatırladım ki, bizim sponsorlarımız xüsusi hədiyələr hazırlayıblar. Mən əvvəlcə də demişdim və bugün də deyəcəm və siz bugün gecə də onun şahidi olacaqsınız ki, maşının bax bu sürəti digərlərindən çox fərqlənir. Bəlkə bu şov ərzində indiyənə qədər görmədiyiniz bir şey görəcəksiniz, amma hadisələr baş verir və hadisələr öz axını ilə gedir. Mən bu səhnəyə, bu dəqiqə dəfələrlə deyirdim. Və bu vaxtda artıq bütün Azərbaycan bilir ki, Azərbaycanın gözəl Mingəçevir şəhərində Kür Elektron Avadanlıqlar Zavodu var və onlar da milli kompüterlər, dünya standartlı milli kompüterlər istehsal edirlər. Kür Elektron Avadanlıqlar Zavodunun xüsusi nümayəndəsini mən bura dəvət edirəm. Rövşən müəllim Nəbi dəvət edirəm, sizin alqışlarınızı eşitmək istərdim. Və öz gözəl hədiyələri haqqında məlumat versin. Əvvəla salam. Şirkətimizin rəhbərliyi adından, müəssisənin kollektiv adından, şəxsən baş direktor adından, Mingəçevir şəhərinin rəhbərliyi adından və Mingəçevir əhalisi adından Azərbaycan xalqının Noruz bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Əlbəttə, bugün bu gözəl gecədə əli boş gəlməmişik bizdə.
bütün iştirakçılara hədiyələrimiz vardır. Ancaq xüsusilə iki iştirakçımız üçün kompüter hədiyəmiz vardır. Bu kompüterlərin biri şounun son gününə də mübarizə aparan Əli İsmailova hədiyə olunur. Dur, Əli qardaş. Digər kompüter isə oyunda öz oyununu, daha doğrusu qurban verən, Azərbaycan idmançılarına dərin hörmətini bildirən, dərin rəğbətini bildirən Aygün xanım Kazımovaya qismət olur. Və bu qərar bizim yekdilliklə bütün kollektivin qərarıdır. Yəni bizim Azərbaycan idmançılarımız xaricdə bizim bayrağımızı uca zirvə. Ona görə də bu jestdə cavab olaraq biz də bu ikinci kompüteri sizə hədiyyə veririk. Fürsətdən istifadə edib bizə yaratdığı şəraitə görə M Group Production-a, Lider Telekanalına və şəxsən Murad Dadaşova öz minnətdarlığımızı bildiririk. Sağ olun. Amma mən bildiyimə görə də üzr istəyirəm. Digər iştirakçılar üçün də hədiyyəmiz var. Biz belə bir hədiyyə kartı hazırlamışıq digər iştirakçılar üçün. Onlar bu hədiyyə kartı ilə bizim zavodun Kür Elektron Avadanlıqları İstehsalı Müəssisəsinin Bakı şəhərində distribütor olan Fox Telekom şirkətinə yaxınlaşırlar. Xəqani 31 küçəsində yerləşir və bu hədiyyəni təqdim etdikdə kompüter alarkən kompüter aksesuarları onlara pulsuz olaraq hədiyyə veriləcək. MP3 disklər, MP3 playerlər və USB flash yaddaşlar. Təşəkkür edirik. Çox sağ olun. Bir alqışlar. Kür Elektron Avadanlıqları zavodu. Deyəndə ki, bizə yaxınlaşıb bu kartlar, mənə bir də Mingəçevirə getmək lazımdır burada. Amma sən demə, Bakıda da artıq var və Xəqani küçəsi 33 təsəvvürləməmsə yerləşir, 31. Təşəkkür edirik, çox sağ olun. Xəqani 31-də, bəli, Fox Silikon, minnətdarıq. Xanımlar və cənablar, hörmətli iştirakçılar, siz artıq bilirsiniz, çoxunuz artıq bilir ki, dünən gecə artıq mübarizə bitdi. İki finalçımız qalmışdı, Ülvi Cəfərov, Əli İsmailov və dünən gecə artıq mübarizə bitdi və mübarizə bitdikdən sonra dərhal məhz həkim müayinəsindən keçdilər bizim iştirakçılar. Gəlin bu kadrları birlikdə baxaq. Samirə xan, ayaqlarım pis və bu qorxuludur belə bir şey. Onlar gərək siz indi dincələsiniz. Öldü, 3 gündür. Yox, buradan belə baxanda çox pis görsən. Bu nədir bu? Buralığıdır. 3 gündür dayanmaqdan ayaqlar şişirdi. Konuşma ona görə də limfa hastalığı keçib gedəcək. Biləyim dağırır, eba bu tərəf yoxdur, eba. Əl saxlamaqdan. Əlbəttə çox yorğun idilər. Əlbəttə ki, Əli İsmailovla mübarizə aparmaq olduqca çətin idi Ülvi Cəfərov üçün. Və bu da bir üzə verdi. Görürsünüz ki, iki iştirakçının ikisi də vəziyyəti olduqca çətindi, olduqca pis idi. Amma nə edək ki, məhz Aboyendə Klinikin peşəkar həkimləri sayəsində bizim iştirakçılar nəhayət buradadırlar, bu studiyadadırlar və Ülvi Cəfərov da siz görürsünüz. Əli İsmailov da görürsünüz, ailəsi ilə artıq buradadır. Mən bu dəqiqə isə bizim şovumuzun iştirakçıları üçün xüsusi hədiyələr hazırlamış. Softline mebelləri haqqında məlumatınız var. Softline deyirdim ki, bizim dostlarımızdır, bizə çox yaxın insanlardır və Softline şirkətinin xüsusi nümayəndəsi buradadır. Anar müəllimi mən dəvət edirəm və sizin alqışlarınızı rica edərdim. Anar Cəfərov burada. Bayram mübarək. Sizdən belə Murad bəy. Buyurun. Xoş gördük. Əziz tamaşaçılar, iştirakçılar, sizə hamınızı GIG şirkəti adından salamlayıram və fürsətdən istifadə edib Azərbaycan xalqını
bu milli Novruz bayramı münasibəti ilə təbrik eləmək istəyirəm. Sizə hamınıza can sağlığı, əmin amanlığı, xoşbəxtlik arzu eləyirəm. Və bu sözlərdən sonra keçək əsas məsələyə. Bu səfər də həmişəki kimi əliboş gəlməmişik. Və ilk hədiyəmizi mən təqdim eləmək istəyirəm. Deməli, bu bizim endirim kartlarımızdır. Və onu qeyd eləmək istəyirəm ki, bu endirim kartlar su olaraq bu layihədə iştirak eləyən bütün ulduzlar üçün çap olunmuşdur. Yəni, cəmi 18 ədəd istehsal olunub. Üzr istəyirəm, 19 ədəd. Biri Murad bəy sizə çatacaq. Və bu kart vasitəsilə siz bizim dükkanımızda Softline-a aid olan hər bir əşyanı 25%-lıq endirimlə əldə edə bilərsiniz. Bu isə bizim ikinci hədiyəmizdir. Bu masa üstü çılçıraqlardır, 2 ədəddir. Bu, deməli, ikinci və üçüncü yeri tutan iştirakçılara təqdim olunmalıdır. Onu artıq Murad bəy, siz öz üzərinizə götürün. Və sonda bunu zəhmət olmasa öz aralarınızda paylaşdırın mümkünsə. Və sonda axırıncı bizim hədiyəmizi təqdim eləmək istəyirəm. Gördüyünüz bu yerlənən kürsü, başqa sözlə kreslo-kaçalka. Deməli, xanım ulduzlar arasında şounu ən tez tərk edən Lalə Məmmədovaya təqdim olunur. Lalə xanım, bu kürsü artıq sizindir və inanıram ki, sizin evinizdə bu ən rahat məkanın bir böyük hissəsinə dönəcək. Softline-a xüsusi təşəkkürlər, çox sağ olun. Siz də çox sağ olun. Murad bəy, sizə də böyük təşəkkürlərimizi bildiririk. Bir də hamınızı bayramla təbrik edirik. Gələn layihədə görüşərik. Çox sağ olun, təşəkkür edirik. Minnətdarım Softline-a. Çox sağ olun, bu gecə ərzində belə hədiyələr davam edəcək. Hədiyələr əslində qalsa çoxdur. Və sizə mən çox maraqlı xəbərlər çatdırmaqda davam edəcəm. Bugün şovumuzun qonağı çox gözəl bir tanınmış bir insanlar olacaq. Hər halda şov ərzində mahnılar kifayət qədər səslənib, hər bir ulduzumuz artıq gəlib oxuyub. Və ola bilsin ki, bugün hələ mahnılar olacaq, hələ bir xüsusi bir hədiyə hazırlamışıq. Şiron qrupunun musiqi rəhbəri Tərlan Məlim Ələkbərovun rəhbərliyi ilə çox gözəl bir mahnı yazılıb. Və bu mahnını bizim ulduzlar ifa ediblər və bu birgə xüsusi layihəni biz sizinlə birlikdə bu axşam, bu gecə işləyəcək. Şovumuzun sonunda avtomobil təqdim edəcək bizim hürmətli qalibimizə və öz hədiyələrimizi digər iştirakçılara da verəcək. Bu Novruz bayramı adi bir bayram deyil. Bu Novruz bayramı Türk dünyasının böyük bir bayramıdır. Baharın gəlişi hər bir əlamətdar bir hadisədir. Novruz bayramı nəinki Bakıda, nəinki Türkiyədə, nəinki Azərbaycanda, nəinki Türkiyədə, bütün Türk dünyasında xüsusilə qeyd edirlər. Və artıq şəhərimizin qonaqları olan, artıq şəhərimizdə qonaq qismində biraz qonaq Türk torpağında qonaq ola bilməz, amma hər halda şəhərimizdə qonaq olan bu gözəl, çox populyar bir qrup nəhayət Bakıdadır. Və mart ayının 22-si bulvarda böyük bir konsertin şahidi, Milli Parkda böyük bir konsertin şahidi olacaqsınız, amma bu konsertdən qabaq məhz bu bayram axşamında, məhz maşın reality şovusunda Özbəkistan dövlətinin super qrupu Dado bu gecə maşında, xanımlar və cənablar, və bizi təbrik etmək üçün gəliblər. Alqışlarınız. Salam aleykum. Добрый день, ребята. Поздравляю вас с праздником Новруз. Добрый день. Здрасте. Добрый вечер. Очень приятно здесь находиться. Поздравляем вас всех с праздником Новруз. Желаем, чтобы только счастье, только счастье. И ждем вас, конечно, послезавтра на нашем веселом концерте. Спасибо. Мы, наверное, сейчас поем вам песенку одну очень веселую. Она называется «Лето». Thank you.
Можем бедрами так, сидя. Assalamu alaikum, huh? Sunshine so bright, make you wanna leave and never die, never die. What? The east side, how the journey never ends. Keep up and get down to the point of no return, the point of no return. Trust, love, friendship, win the time with no fear. We stay together and unite. Black and white, we hold the whole wild world. We used to go up and try to do our best. Love and love each other, right? Red, blue, yellow, green, submarine. Never sink and float up to be the one and never stop. True friend, that's what we need, another friend in need. Cause money, power, and the cash rule the world indeed. I want the diamonds and they crash the world for the girls. DJ Max, relax, we'll take you back to the eggs. The things you never seen before, only with the flavor down. Boogie down, boogie down, shaka like a boom down. Cash can take the time for us to get down. Chilling with that old life, ding-a-ling-a-ling-a down. To the early, early morning, no stop, that's how we come. Вас не слышно, парень! Громче, выше ручки, выше бровки, выше ножки, выше все. One, two, three. Машин реалити шоу су экстра сурет. Экстра сурет sonuncu gece bayram gecesini bizim iştirakçılarla birlikte siz de yaşıyorsunuz. Gerginlik ve heyecan bugün de var. Hele galibin adı müeyyen, galibin adı müeyyen değil ve hatta iştirakçıların bir neçesini biz çarştırdık burada. Kimese dedik ki Ülvi kazanıp, kimese dedik ki Ali maçını aparıp, Ülvi Ali de özü hele hiç kime hiç ne demeyebilir. Oldukça oldukça çetin ve gergin bir geceni geceler yaşamışız. Ama ben düşünürüm ki məhz bizim sponsorlarımızdan olan xüsusi hədiyələr bizim iştirakçılarımızın vəziyyətini bir azca, bu əhval-ruhiyyəsini bir azca açacaq. Union Park yaşayış kompleksi haqqında çox danışmışam sizə. Demişəm ki, bu fərqli bir inşayış idi. Bu fərqli bir məkandı və Union Park yaşayış kompleksi hər zaman olduğu kimi öz müştərilərini sevindirir. Bu dəqiqə isə məhz sizi hörmətli iştirakçılar sevindirəcək. Union Park yaşayış kompleksinin bizim şovumuzda səlahiyyətli nümayəndəsini mən bura dəvət edirəm. Ramil müəllim Cəlalovu dəvət edirəm, gəlsin. Hey!
Hanımlar, canımlar, buyurun, buyurun, xayiş edirəm. Ramil mənim, xoş gördük sizi və görürəm ki, əli dolu gəlmişsiniz biraz yaxın diyanın. Sizi hamı görsün. Axşamınız xeyir, hamınızı salamlayıram və bütün dünya azərbaycanlılarını bu milli bayramımız olan Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Və demək istəyirəm ki, öz keyfiyyəti ilə seçilən, komfortlu və sizi rahatlıqla görüşdürən tək ünvan olan Union Park'ın adından bu gün mən sizə hədiyyələr gətirmişəm bütün iştirakçılarımıza. Yəni bu endirim hədiyyələrdir. Deməli, bizdə iştirakçılarımıza 10% endirim hədiyyələrdir. Yalnız burada biz Fərdə Xudaverdi və 25% və qalibimizin kim olduğunu hələ ki bilmirik. Yəni qalibimizə 15% və dünən gecə, yəni birinci əlini maşınla götürən iştirakçımıza da 30% endirim hədiyyəsi təqdim edirik. Yəni mən başa düşürəm. İndi o ki Fərdə Xudaverdiyevə aid olan 25% endirim kontraktını mən təqdim edirəm. Endirim müqaviləsidir və endirim müqavilə hər bir iştirakçının adına xüsusi ilə yazılıb və istənilən an Union Park yaşayış kompleksindən bir mənzil əldə etmək istəyən şəxslər artıq kontraktınız var əlinizdə. O ki qaldı 2 qalan iştirakçı, demək bir qalibimiz var, bir də ikinci yer sahibi. Qalibə neçə faiz endirim düşür və ikinci yer sahibinə neçə faiz? Deməli, qalibimizə 15% endirimdir, amma ikinci şəxsə 30%. Aha, ikinci yer tutmuş şəxsə 30%-dirsa, o zaman Ülvi və Əli ikinci yer kim tutubsa, o zaman o şəxs sevilə bilər. Həla, təşəkkürümüzü bildirik. Çox sağ olun. Union Park yaşayış kompleksi və bu hədiyələr artıq bizim iştirakçılarımızın da mən... Sənə verim. Biz artıq paylaşdıra bilərik. Bizim şovumuzda müxtəlif anlar olub, müxtəlif dəqiqələr olub və bu dəqiqələr ərzində şovumuzdan çox sayılı qonaqlar gəlib. Bu qonaqlar müxtəlif qabiliyyətlərini göstərə bilər. Bizim iştirakçılar bir sözlə dəstək olublar. Və ola bilsin ki, dünən bu şovda Əli Ülvi qalanda onların bir qonağı da vardı. Mən çox istərdim ki, bax, bu körpə və amma çox istedadlı bir cavan oğlan haqqında bir video xülasəyə baxasınız. Beləliklə, gəlin ekranlara baxaq. Adı... gəlin ekranlara baxaq, mən də adını da sizə çatıracağım. Buyurun, baxaq. Xeyir olsun. Sağ ol. Bayramınızı təbrik edirəm. Mən özüm də 7 ildir şeir yazıram və bugün şeirlərimdən birini sizə oxumaq istəyərdim. Azərbaycan qalxacaqdır ayaq üstə, yaddaşında qalmayacaq kədər qissə. Dostlarımız, qardaşımız bizlə birgə yaşayacaq Azərbaycan. Azərbaycan hər bir zaman mayaqdır, öz xalqına, millətinə dayaqdır. Azərbaycan yıxılmayıb, ayıqdır, əyilmədi, əyilməyib yaşayacaq Azərbaycan. Azərbaycan bir mərd kimi döyüşəcək, arxadan yox, qarşı-qarşı döyüşəcək. Düşməni ilə Nəbi kimi, Babək kimi döyüşəcək, qəlibə ilə yaşayacaq Azərbaycan. Azərbaycan el gücünə, biləyinə güvənir, zirək kimi ordusuna, oğluna güvənir. Bir dağ təki dalda duran Azəriyə güvənir. Güvənərək yaşayacaq Azərbaycan. Müəllif özüm mənim, Tamerlan Elmanoğlu. Çox gözəl. İki yüzdən çox müəllif şeylərin müəllifidir. Məhz bu cavan oğlan çox istedadı və görürsün maşallah. Çox simpatikli bir oğlan. Tamerlan Elmanoğlu. Təşəkkürümüzü bildirik. Və biz bu şov ərzində bir neçə şeir eşitdik. Mən ümumiyyətlə, valla bilmirdim ki, bizim iştirakçılar müğənnilikdən başqa kimsə aparıcıdır, kimsə müğənnidir, kimsə rejissordur, kimsə nə bilim, mən bilmirdim ki, bizim iştirakçılar şeirlərə o qədər meyillidirlər.
Mən məsələn bu haqda bilmirdim. Mən bilmirdim ki, bizim iştirakçılar şeir sevəndilər o qədər. Əlbəttə indi muğam ustası olan Termo müəllim əlbəttə kifayət qədər şeir bilir. Əlbəttə ki, bizim artıq Lalə müəllimə deyirdi, amma çox sevdiyimiz Lalə xanım əlbəttə ki, kifayət qədər şeir bilir. Və mən bilirəm ki, hər bir iştirakçı Xumar Qədimova kifayət qədər şeir bilir və danışırdılar da. Amma bir şey var idi ki, onun ifası, onun səslənməsi valla çox çox bizi hamımızı kövrəltdi. Xanımlar və canımlar, mən çox istərdim ki, bu kadrları göstərək və burada bir şəxs var idi ki, o şiirini söyləyəndə hər bir iştirakçı burada kövrəlmişdi. Səfərimizdə 8 mart qabağı idi, yoxsa 8 mart günündə idi? 6 mart günündə bizim çox sevdiyimiz, çox hörmət bəslədiyimiz bir şəxs, Firuddin müəllim Qurbansoyun çox gözəl bir şiir söyləməsi var idi. Firuddin müəllim Cəfər Cabbarlının ana şiirini söyləyibdi. Axşamınız xeyir olsun. Firuddin müəllim, qısaca olaraq kim gəlib yanınızda? Buyurun. Mənim qızlarımdır. Adlarını deyərdiniz. Turan Türkan. Turan Türkan, xoşbaxt olsunlar və Turan Türkan, gəlin, bilmirəm, atanız evdə bu şeiri söyləyib yoxsa yox. Gəlin, hamımız diqqətlə bu dəqiqə, bu bayram axşamında ekranlara baxaq. Firuddin Qurbansoyun söylədiyi, Cəfər Cabbarlının müəllif olduğu ana şiiri. Baxaq. Əgər bütün bəşəriyyət ədiv vicanım ola, ürək siqut eləməz aldığı mətanətdən, rica və xöfə məkan vermərəm gər alimlər, min ildə vəz edələr dəhşət-i qiyamətdən, bələngilər tuta devrim, çəkinmərəm əsla, və ya ki, vəd edələr dövləti cəhanı mənə ki, bir kəsə baş əyib iczimi bəyan eləyim, əyilmərəm, nə ki yer versələr səmanı mənə. Yanımda gərdura cəllad, əlində şəmşiri, ölüm gücü ilə mənə hökm edə olum təslim. Əyilmərəm yenə haşa, ölüm nədir ki, onun gücü ilə xəlqə həqiranı eyliyim təzim? Cəhanda yox elə bir qüvvə baş əyim ona mən. Fəqət nə zəif, güclü bir vücud var, yahu ki, hazıram yıxılam xaki payinə hər gün, öpəm ayağını icri ilə. Kimdir o? Nədir o? Ana, bu adın qarşısında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm, bəzmi istirahətdir. Əsəy külək, bağır ey bəhri biyaman ləpələn, atıl cəhanə sənə yıldırım, alış, parla, gürulda taqı səmavi. Qurulda, çatla, dağıl, sön ey günəş, yağışın yağdır ey bulut. Ağla, aman. Bu müqəddəs vücudu mümkünmü ki, bir neçə canavar zülmlə şikar eləsin, yıxıb da xaki rəzalətdə tapdıyıb əzərək ayaqlar altına topraq kimi nisar eləsin. Bütün bunlar mənə əsər eləyərmi? Mütləqa, yox. Fəqət ana, o müqəddəs adın qabağında o pak bağrına bassın məni desin lay lay. Təbəssüm oynadaraq titrəyən dodağımda bütün vücudum əsər, ruhum eyliyər pərvaz. Uçar səmalərə ol aləmi xəyalətdə. Yatar, ölər bədənim. Nitqidən düşər bir söz. Ana, sənə mən rahibəm itaətdə. Bu kadrları biz indiyənə qədər göstərməmişdik və Firuddin müəllimin qəlbinin olduqca kövrək və olduqca zərif qəlbi insan olduğunu bir daha bu şeylə də, ümumiyyətlə bu şovda mövcudluğunda da sübut elədi. Firuddin müəllim, mən sizə öz dərin təşəkkürümü bildirirəm iştirakınıza görə və bu gecə
xüsusi bir gecədir, barışıq gecəsidir. Bu gecə ərzində heç də heç də küsürləri biz barışmaq fikrində deyil. Bu söhbət ondan deyil ki, burada o qədər küsürü var, amma hər halda mən bir faktı qeyd edeyim. Mən bu faktı qeyd etməliyəm. Bunu Emil bilir artıq. Bir ara yarı zarafat yarı doğru burada Emil Abbasov şovda müəyyən bir səhət edilməyən problemlər yaşayanda kimsə yarı zarafat yarı doğru dedi ki, bax Firtin müəllimin orada təsiri var. Amma əlbəttə bu bir zarafat idi, bu bir zarafat gəlmə idi. Firtin müəllim o iştirakçı idi ki, nəinki Emilə, digər iştirakçılara, hətta mənə də bu şov ərzində çox kömək elədi. Olduqca həyəcanlı, olduqca gərgin günlər yaşamışdıq. Firtin müəllim hər dəfə yaxınlaşırdı, mənə deyirdi ki, Murad, narahat olma, hər şey yaxşıdır. Mən sənin üzərində işləyirəm. Mən eləyəcəm ki, sən həyəcanlanmayasın, sənin təzyiqin qalxmasın, hər şey yaxşı olsun. Və Emil Abbasov bu endoklinika qaldığı dövr müddətində Firidun müəllim hamıdan çox zəng vurub, hamıdan çox narahat idi. Və mən bir daha Firidun müəllim öz dərin təşəkkürümü bildirəm sizə. Sizi öpürük, qucaqlayırıq. Bu gözəl şeir isə bir daha deyim, ilk dəfə idi ekranlarda gördünüz və bu bayram gecəsində istəyərdim ki, bu səslənsin. Təşəkkürümü bildirəm. Bu dəqiqə elə bir xanımı dəvət edəcəm ki, həqiqətən hamı heyran olacaq. Afa xanım Kərimova, Abo Endoklinikin baş həkimi Afa xanımı. Afa xanımı dəvət edirəm. Xoş gördük sizi Afa xanım. Biz sizi çox qorxutduq bu günlər ərzində deyəsən, yox? Olduqca qorxdum. Axşamınız xeyir, hörmətli tamaşaçılar və şounun iştirakçıları. Mən çox şadım sizi yenə də görmək və sizin hamınızın bayramınızı təbrik edirəm. Demək istəyirəm ki, bizim klinikanın kartları var. Platinum kartları, deməli, biri bu kart, birini bağışlayacaq aparıcı, sevimli Murad Dadaşov. Çox sağ olun, təşəkkür edirik. Bu sizin. Bir də kartı bağışlayırıq, deməli, şounun qalibinə. Aha, qalibin kim olduğunu hələ biz elan eləmirik, Afaq hanım özü də bilmir. Qalan iştirakçıları o qədər sevmişik bu günlər ərzində. Çünki biz nə ki 20 gün, biz 1-2 həftədə öncə sizlə hamınızla tanışıydıq. Ona görə çox sizi sevdi. Allah eləsin, heç sizə möhtac olmayasınız. O, bizim klinikaya yəni xəstələnib gələsiniz. Amma biz sizi çox şadıq. Sizə də hamınıza gold kartları gətirmişik. Xanımlar, canlar, Abo Endoklinikdən çox dəyərli bir hədiyələrdir. Və mən Afa xanıma dərin təşəkkürümü bildirirəm. Afa xanım şəxsən bütün bu kartları hər bir iştirakçıya verir. Bu müddət ərzində Abo Endoklinikin bütün həkim heyətli, xüsusilə baş həkimi ilə Afa xanımla hamımız doğmalaşdıq. Təşəkkür edirik. Çox sağ olun. Afa xanım indi bu hədiyələri verəcək. İstəyirsiniz, özümüz də verə bilərik. Çox sağ olun. Xanımlar, canlar, biz isə sizinlə bir xüsusi video süjetə baxaq. Bu video süjetdə bizim iştirakçıların bu şouda son çıxışları idi. Son çıxış olaraq mən hər zaman şouda sonuncu söz söyləmək imkanı verirdim. Və gəlin baxın, görün, bizim şoumuzu tərk edən 10-15 iştirakçı nə dedi? Baxaq. Mən istəmirəm ki, mənim dostluğum heç kimlə pozulsun. Ona görə də mən xahiş edirəm, mənə icazə verin, mən əlimi götürürəm. Mən gedirəm burdan, tək bir özüm tək mən. Tənhalığım yenə də mənə dost, mən gedirəm. Yarın tizardır bu gecə, qarşıdan bayram gəlir, ayla ləzardır bu gecə, mübarək olsun bu gecə. Mən söylədim ki, tək gedən maşın olsun, simamızı itirməyək. Mən bunu bilirdim, bu oyundur və mən bu oyundan üzü ağ çıxdım. Mən heç də məqlub olmadım, mən qalib gedirəm, mən hələ gələcəm. Heç təəccüblənmədim. Mən söyləmişdim, sağ göstərib, sol vurulacaq. Bugün hədəfdə olduğumu mən bilirdim. Amma sonda bir söz demək istəyirəm ki, mən burada ağlayan kişidən tutmuş, yalvaran qadına qədər gördüm. Mən də güclü rəqiblərdən biriyəm, amma Əli İsmailov bizim fəxrimizdir. Bütün demək olar ki, burada hamı sənətçidir. Biz sənətçilər idmançılara dəstək olmalıyıq. Mən heç vaxt zəiflərlə döyüşməyi xoşlamıram. Ona görə də mən əvvəlcədən demişdim ki, mən çıxarsam güclü çıxardacam. Belə də ki, məni sevən maşınsız da sevir.
Bir məqsədim var idi ki, mən buradan özüm öz xoşluğumla gedim. Buradan məni heç kim çıxartmadı və çıxarda da bilmədi. Kim nə edir, özünə edir? Salam. Oyun çaparsın. Sözüm elə burada bitsə yaxşıdır. Və mən bugün maşından gedirəm. Bir mənim əziz dostum, Emir Abbasov son sözlərdi söyləyə bilmədi. Emir Abbasov getmədi, Emir Abbasov buradan apardılar. Amma indi biz gülürük, amma bir neçə gün bundan qabaq çox həyəcanlıydıq, çox həyəcanlıydıq. Mən qeyd etmişdim ki, şovumuzu çox maraqlı, şovumuz statistik əsasında şovumuzu tərk edən 100-cü iştirakçı var idi. Bəs, biləsiniz ki, hörmətli xanımlar, cənablar, şovumuzu tərk edən 100-cü iştirakçı məhz Xumar Qədimov oldu. Öz kövrək çıxışı ilə həyatda qalan Xumar Qədimova şovunu tərk etmiş 100-cü iştirakçıydı. Və mən sizi dəvət edirəm bura və xüsusi hədiyəm var və bu 100-cü, şovumuzu 100-cü tərk edən iştirakçısına xüsusi hədiyəmiz var və bu hədiyə bax buradadır. Xanımlar, cənablar, gəlin diqqət yetirək. Sənətçi üçün ən yadda qalan nə ola bilər? O da ən lazım olan məhz mikrofondur. Və bu mikrofonun xüsusi, çox peşəkar bir mikrofondur düzdür. Reklam olsa da belə göstərəcəm, amma xanımlar, cənablar, bu peşəkar mikrofondur. Hər bir faşı üçün çox vacib olan bu mikrofonu bizim öz adımızdan sizə hədiyə olaraq olsun. Və mənim bir maraqlı məlumatım var. İstərdim ki, bunu bizim tamaşaçılar da görsün. Xanımlar, cənablar, mən artıq bir neçə gün bundan əvvəl elan etmişdim. İndi isə gəlin birlikdə baxaq. Bax bu plakata, Türkiyənin İstanbul şəhərində Tim Konsert Sarayında Xumar Qədimovalı solo konserti ilə bir azca da döz. 24 aprel 2007-ci ildə Xumar Qədimov operasiyaları Bakıda, Azərbaycanda, İstanbulda da bir azca da dözməlidirlər ki, düz 24 aprel tarixində 2007-ci ildə Xumar Qədimovanın İstanbulda Tim Sport Sarayında super solo konserti olacaq. Şəppa. Şovumuzda artıq bir az zarafata dönən bu bizim soundtrackımızdan olan bir parçadır. Şəppa parçası ifadəsidir və bu ifadə artıq hər bir bizim iştirakçımızın əzbərlədiyi bir kəlmədir. Şəppa deyərək bizim soundtrackımız başlayır. Xanımlar, mən isə bu dəqiqə My Brands discount kartları, My Brands hədiyyə kuponları haqqında məlumat vermək istərdim. Hamınız bilirsiniz ki, dünya şöhrəti Tommy Hilfiger, Hilfiger Denim, United Calls of Benetton, Sisley Accessories, Puma, Chico, Nike, bütün bu dükkanlarda bizim My Brands sayəsində bizim iştirakçılar da, siz də hörmətli tamaşaçılar artıq endirim kartları əldə edib, 20% dək endirim əldə edirsiniz. Bu dəqiqə bir hədiyələr var. 3 finalçımıza olan xüsusi hədiyələr var. Xüsusi hədiyələr bu şovumuzun qalibinədir. Bu isə 2-ci və 3-cü yer qazanan şəxslərə hədiyələrimizdir. 3-cü yer qazanan Fərdə Xudaverdiyev nağdı verin artıq biz bilirik. 2-ci və 3-cü yer qazanan şəxslərin hədiyələrini xahiş edirəm o tərəfə qoyun. Hörmətli dostlar, məsələ nə idədir? Məsələ ondadır ki, My Brands adından sizə xüsusi hörmətli iştirakçılar, final iştirakçıları tam olaraq super bir idman kostyumları gəlib, tam A-dan Z-ə qədər Türkiyə demişkən. Super hədiyələr məhz My Brands-dən. Mən dərin təşəkkürümü bildirirəm My Brands dükkanlar şəbəkəsinə. Və bir daha xatırladım ki, yeni kolleksiyalar gəlib və bu yeni kolleksiyaları məhz qeyd etdiyim dükkanlarda siz yüzümüz izləyə bilərsiniz. My Brands dərin təşəkkürlər bütün dükkanlarına və hədiyə kuponlarının xüsusilə bizə təqdim etdiyinə görə. Çox sağ olun, çox sağ olun bu hədiyələrə görə. Gəlin, mən deyirdim ki, şovumuzu izləyən insanlar çoxdur və şovumuz ərzində siz artıq Azərbaycanda Azərbaycanı təbrik edən, Azərbaycan xanımlarını 8 mart münasibəti ilə təbrik edən Rusiyanın super ulduzlarının təbriklərini eşitmişdiniz. İndi isə Novruz bayramı münasibəti ilə Moskvada yaşayan, fəaliyyət göstərən bizim çox gözəl dostumuzun Kənan Musayevin, əziz dostumuz Kənan Musayevin Pinxas studiyası və bu Pinxas studiyasına mən dərin təşəkkürümü bildirəm. Xüsusi təşəkkürlər bizim əziz dostumuz Kənan Musayevə və onun anası Xanım Anaya dərin təşəkkürlər və təbriklərimiz var Moskvada, Rusiyada yaşayan bütün Azərbaycanlılara buradan bir alqışlar rica edərdim. Və bu əziz dostumuz sayəsində bir neçə şəxs
Moskvadan bizim Azərbaycan xalqını bu Novruz bayramı münasibətilə təbrik etmişdi. Birlikdə baxaq. Мурат, здравствуйте. Я Анастасия Волочкова. Мне очень приятно поздравить вас с праздником весны. И не только вас, но и весь азербайджанский народ. И я бы хотела пожелать всем вам, добрые люди, чтобы на вашей земле был прежде всего мир. Чтобы был мир и здоровье у каждого из вас. И вот сегодня с добрым человеком мы, наверное, совершим эту традицию и разобьем. Кто кого, я вы держу. Как думаете? Ну давайте попробуем. Видите, все получилось наоборот. Здравствуйте, Мурат и программа реалити-шоу «Машина». Я искренне поздравляю вас всех, дорогие мои, с праздником, наступающим праздником, Навруз-байрам. Будьте счастливы, здоровы и, самое главное, берегите друг друга, потому что это действительно очень важно. Ну что ж, целую, ваша Жасмин. Ура! Я победила! Я победила! С праздником! Здравствуйте, Мурат! Здравствуйте, все участники программы и весь азербайджанский народ. Мы очень рады поздравить вас с праздником Навруз, праздник весны, и желаем вам всем обязательно влюбиться этой весной, а те, кто любит, чтобы ваши чувства продлились очень долго, да, и приобрели, может быть, вторую жизнь. И также мы хотим пожелать вам традиционно всего самого-самого сливочного. Вы выиграли. Привет, Мурат, поздравляю всех участников этого шоу и всех-всех-всех, кто меня сейчас видит, с праздником весны. Удачи вам, улыбок и светлого неба над головой. 3-4. О, у меня разбилось, это как? Привет, мы Тату. Ну что, Азербайджан, мы поздравляем вас с праздником весны. Будьте счастливы, будьте здоровы, будьте уверены в себе, всего вам самого-самого лучшего. Сейчас мы будем бить ваши яйца. Поехали, 3-15. Мое. Bu da yumurta dövüştüren Rusya'nın süper ulduzları. Teşekkürler bir daha Kenan Musayev'e, Pinka Stüdyosu'na teşekkürler. Çok sağ olun bu değerli tebriklere göre. Orly Service'in sayesinde görün stüdyomuz ne güzeldi bizim. Orly Service'e derin teşekkürler. Lali Hanım'a derin teşekkürler. Çok sağ olsun bu güzel komanda. 9 ilden çoktu ki Azerbaycan'da faaliyet gösteren Orly Service neydi bizim? Hele bizim stüdyomuzun bir azıcık imkan vardı. Yani Peşekar Televizyon stüdyosu burada imkan yoktu o kadar. Bu buranı bezemeye. Ama herhalde inanın bana ki sizin tedbirlerinizi bezemekte, tertibatta, teşkilatında Orly Service her zaman farklıdır. Ve gelin görün Orly Service'in bu bizim şovumuzda Selahattin Mühendis Hegani Mellim bizim Hegani Aliyev bizim iştirakçılarımıza, finalçılarımıza kısmısıyla hansı hediyeler seslendirecek? Hegani Aliyev, hoş gördüğü Orly Service. Akşamınız hayır olsun. Ben de Orly firmasının bir nümayəndəsi kimi bütün Azerbaycan halkımı bu güzel bayram münasibetle təbrik edirəm. Her bir kese bol ruzi, bərəkət arzu edirəm. Ve biz de bildiğiniz gibi bütün her növde tedbirlerin təşkilini edirik. Ve biz de bu iştirakçılardan bir nefere böyle bir müqavilə forması hazırlamışıq. Bu Ülvi bəydir. Zeymet olması Ülvi yaxınlaşsın bura. Deməli Ülvi, senin ad günün, toyun, yani toy mərasimin en super bir formada dizaynı, təşkili, bütün effektler yani biz təşkil eləyəcəyik. Bununla birlikdə, eğer yaxın gələcəkdə hansısa bir fabrik, zavod, yani bir müəssisənin sahibi olarsansa, bunun açılışını tam, yani super bir formada dizayn ve xüsusən gözəl bir dadlı furşetlə biz təşkil eləyəcəyik. Bunlar hamısı sənin üçün hədiyə olacaq. Buyurun. Minnettarım. Ali de xayişirim yaxınlaşsın. Bura Ferda da yaxınlaşsın bura. Neyinki ikinci yer, hatta üçüncü yer ve birinci yer sahipleri de. Mən bildiyimə görə Orly Service'in rəhbəri Lali Hanım mənə dediyimə görə ve mən burada artık görürüm ki 3 finalçının 3-ünə də Orly Service'dən səhv eləmirəmsə, səhv etmirəmsə gəlməlim. Ömürlük axırına qədər bütün tədbirlərin təşkili və tərtibatı həvalə onu söz verilib və bu 3 hədiyyəni 3 kontraktın üçündə hazırlayıblar. İkinci yer sahibi, üçüncü yer sahibi və birinci yer sahibinin üçünə də bütün üç iştirakçıya bu veriləcək. Təşəkkürümüzü bildirir. Minnətdaram bu kontraktlar hər halda burada gözləsəniz bizim iştirakçılar gəlib imzalayacaq. Çox sağ olun, minnətdarıq. Orly Service təşəkkür edirik. Orada üçünün. Çox sağ olun.
Xanacamlar, mən bir hədiyəni də vermək istərdim. Bu da Persen şirkəti, Persen Forte adından. Persen Forte preparatı haqqında artıq məlumatınız var. Mən deyirdim ki, bu dərman deyil. Təbii bitkilərdən hazırlanmış Persen Forte bizim iştirakçılarımızı sakitləşdirirdi. Kimisə sakitləşdirə bilir tam, kimisə o qədər yox, yarımçıqdır. Ona görə ki, vaxtı-vaxtında içmirdi Persendən. Və vaxtı-vaxtında içməyənlər, Persendən içməyənlər, xüsusilə Emil Abbasova. Bir aylıq istənilən idman klubuna bir aylıq pulsuz yani istirahat kursu, idman kursu və bütün 3 finalçımızın 3-ünə də. Emil, təşəkkürümüzü bildiririk sənə ki, sağ salamat gəldin, çıxdın. Və təşəkkürümüzü bildiririk Persen Forte-yə. Çox sağ olun. Şov ərzində reklamlar var, şov ərzində reklamlar var. Ondan sonra isə bir xüsusi video süjətə baxarıq. Gəlin, baxaq. Sizin taktikanız nəyə əsas alınacaq? Qəti qorxusu yoxdur, əmi canı. Qəti qorxusu yoxdur. Əməliyyatın şərti adı qəti qorxusu yoxdur. Burada da bütün Azərbaycanın idmançıları təmsil edən yeganə idmançı mənəm. Bütün idmançılar, Azərbaycanın idmançıları bunu qəbul eləmir. İdmançıları dəstəkləyirəm, çox sağ olun onlara deyirəm, biraz da aktiv olsunlar. Bütün Azərbaycan idmançıları təmsil edirəm və çirkin oyun idmançılara yaraşmaz. Var mı indiyənə qədər bu iştirakçılar arasında elə bir şəxs ki, deyim, o qrupanın qalmalarındandır? Şəbbə. Yaşaman, bax, bu qalma-qalla bağlı nə deyə bilərsin? Əgər birazdan Elton onun şəkilini atıbsa, o da onun şəkilini atıb, burada nə olacaq? Şəbbə. Şəhbə. Xumar qədənin şəklini atan şəxs tapıldı. Ya, mən Vəfa Zeynalova. Rızaeva. Üzr istəyirəm, Vəfa Rızaeva. Vəfa Zeynalova. Xahiş edirəm, yaxınlaşasın mənim yanıma. Ailə Məmmədova şounu tərk edəcək. Və yaxın rəfiqəsi Vəfa Rızaeva. Böyük bir zərbə altında ola bilsin qaldı. Mən bu şovda qalsam, o zaman Vəfa Zeynalovanı kənarlaşdıracam. Vəfa Rızaevanı bir daha üzr istəyirəm. Xumar Qədimova qalacaqsa, Vəfa Zeynalovanı kənarlaşdırır. Vəfa Rızaevanı kənarlaşdırır. Dönə-dönə üzr istəyirəm, xahiş edirəm. Samir, mən sizdən üzr istəyirəm. Uzun illər ərzində, uzun illər ərzində məhz... uzun illər ərzində məhz Vəfa Zeynalova kimi çantandığımız Vəfa Rızaeva artıq... Səmir, mən sizə üzr istəyirəm. Hər halda indi Vəfa Zeynalova, Vəfa Rızaeva dedim, fərq olmayacaq. Çox sağ olun. World Telecom dükkanlar şəbəkəsinin xüsusi nümayəndəsini bura dəvət etmək istərdim, xahiş edirəm. Rahat Qasımov, Rahat Qasımov. Rahat, xoş gördük sizi. Bu World Telecom haqqında artıq hamı, bütün Azərbaycan bilir. Yaşıl, qırmızı bu logotipi görən hər şəxs artıq World Telecom dükkanına qaça-qaça gəlir və oradan telefon əldə edir. Bilir ki, bu telefon qiymətdə ən əlverişlidir, keyfiyyətdən də isə hamısının üstündür. Elədir yoxsa yox? Deyini yox. Əlbəttə, belədir. Axşamımız xeyir olsun. Birinci növbədə bütün Azərbaycan xalqını və maşın reality show iştirakçılarını Novruz bayramı münasibətində təbrik edirəm. Və bizim hədiyələrimiz var. Əlbəttə ki, finalçıların üçünə də... Nə hədiyələrdir o? Wow. Mobil telefonlar. Çox gözəl mobil telefonlar adlarını çəkmirik. World Telecom-dan xüsusi mobil telefonlar, buyurun. Qeyd eləmək istəyirəm ki, ən son model olan telefonlar. World Telecom-dan başqası ola bilərmi, yoxsa yox? Təbriz 19-da, deyilmi, yoxsa Azadlıq prospekti 19-da və Təbriz 97-də mən artıq əzbər bilirəm. İki yeni dükkanı açmış World Telecom bu yaşıl-qırmızı logotipi görənləri öz divarlarına, öz qapılarına dəvət edir. Gəlin, qapılarımız açıqdır. Çox sağ olun, 3 final üçün üçünə də bu mobil telefonlar World Telecom-dan. Çox sağ olun, minnətdarıq. Üçüncü yer tutmuş. Harada tutmuş? Artıq 3 finalçımız 3-ü də, 3 finalçımız 3-ü də artıq xüsusi bir otaqdadılar, hazırlaşırlar.
Xanımlar, 3 finalçımız var idi. Üçünün də bu şouda özlərinə məxsus bir yolu var idi. Gəlin bu yolu birlikdə izləyək. Baxaq. Gülüş yaratmaq üçün cilddən cildə girən bu dəfə özü kimi olacaq. Bəlkə də yox. Fərda Xudaverdiyev. Tökə əmruz nəqahət bə nəqahəy nəgəran əs. Baş fərda ki dəlat badigəran əs. Açıqlamasını yəqin ki, deyəcək Firudun müəllim, sevgi aid olan bir şeydir. Fərda sabah deməkdir, yəni sabah. Təşkilat komersant. Amma hər bir işdə işləyə bilərəm, problem yoxdur. Çünki əvvəl də işləmişəm. Qəşəyə alı verir, problem yoxdur. Bir dəqiqə deyəm, mən küçədən gəlməmişəm, ay sizə qurban olum. Yəni, mən də bura dəvət ediblər, mən də bura gəlmişəm. Sənə yox, elə nadirə baxıb danışıram. Mən kişiyə baxıb danışıram da ona görə. Aysa. Kişiyə baxıb danışır, sözünü qazanır. Çünki mən 3 gün ərzində heç də danışmamışam. Ama buna məcbur oldum. Çünki mən ona görə çox oğlanla itirmişəm öz həyatımda. Nəyə görə? Dostumu da, tanışımı da. Mənə sənətimə hörmət eləmədiyinə görə. Fərda, üç iştirakçıdan yalnız sənin belə həmişə güləriz görmüşəm, həmişə səni belə fəal görmüşəm, nəsə çox... Ən çox narahat eləyən yuxudur, dözüm şükür Allaha, hər tərəfli özündədən qeyd elədin, biz öyrəşmişik. Əsas yuxudur, yuxunu qovuruq, onun da bir çarəsini tapacaq və salam inşallah götürüb sürəcəyik özümüz üçün. Yatır, yatır. Nə günün yatır? El açıb, yalvarırım Allahdan səni dinləyəm. Bu mənası var. Çatma! Əziziyəm çatmadı. Qara qaşı çatmadı. Maşın cəmi bir idi, Fərdaya da çatmadı. Fərda Xudaverdiyev xanımlar və çanamlar. Sizin alqışlarınız Fərda Xudaverdiyevə. Əziz Fərda, əziz Fərda qardaşımız, bu avtomobil təəssüflər sənə çatmadı. Mən bilmirəm səbəbi nədir, mən bilmirəm nə, yorğunluq mu, gərginlik mi? Ümumiyyətlə, iradə mübarizəsidir, dözümlü mübarizəsidir. Bilmirəm, hansı sənin üçün çatmadı, amma bu maşın da çatmadı. Fərda, qısaca olaraq, öz təəssüratların haqqında qısaca olaraq, buyur. Mən də bu bayram axşamı bütün iştirakçılara salamlayıram. Əsas odur ki, bugün küsürlər barışır və hamı bir-birinə mehribandı. Alqışlardan hiss olunmur, amma yenə də öpürəm hər birinizi. Murad, sənə xüsusi təşəkkürlər ki, real həyatın nə olduğunu, yəni biz burada öyrəndi. Şəxsən öz adımdan danışıram, başqanısının yerinə danışan bərəm. Mən burada gördüm nə var, nə yox. Əsr iradə, dözüm, taktikalar, uyğumda danışmaq hətta. Yəni, özümün zəman atıcam, mən atıram və belə-belə. Ancaq mızmız bir həftə mən ancaq o cür, o taktikayla hərəkət edim. Amma o ki, qaldı gözəl Tiana'ya. Düzdür, mən bilirəm qalibin adını, amma mən də deməyəcəm, qoy, hamı gözləsin. Mənə çatmadı, o da ki, yenə revmatizma, qardaş. Niçə, onu müalicə edək, Allah qoysə, yəqin ki, bir dəfə də çağırarsan, onda biraz böyük maşın, sağlıq olsun. Onu da vertolot verəcək, əzizim. O ki, qaldı sənin məqən sağlamlı olan problemlərinə, Afaqanın buradadır. Abu endoklinikin bütün həkimləri sənin veriblər, bəli, mütləq ki. Sən mənə deyə görüm, kim gəlib səninlə birlikdə, biraz tanış elə də, Qarabağda deyirlər ki, bəs tanışdıq ver, tanışdıq ver görə kimdir, gəl bura yaxınlaş. Və alqışlarınızla Fərda Xudaverdiyevin ailəsi buradadır, artıq ekranlarda gördüyümüz insanlar, yəni canlı-canlı onlarla tanış olaq. Atam Akif müəllim, eşq olsun, öpürəm alqışlara görə. Birazdan
Size de yakınlaşacaklar biz ona. Anam Zeynep Hanım, anam. Bacım Könül Hanım ve bacımın hayat yoldaşı kürekenimiz Məzahir Bey. Bəli, buyurun başka. Özüm de ki Fərda Xudaverdi. Şadam Murat. Buyurun eyleşin, narahat olmayın. Bak bu güzel ailede, bak bu güzel ailede, bak böyle bir güzel bir cavan oğlan büyüyüb. Ve Fərda, hediyeler hani çoxdur, finansçılara da hediyeler düşüb. Mən seni bir daha təbrik edirəm bu bayram münasibəti. İstədik ki bu bayram günündə, bayram gecəsində birlikte olasınız. Bak burada, bu şovda. Size can sağlığı arzuluyorum. Minnettarım, bizim şovumuzda da, bizim cəmiyyətdə de bak böyle bir güzel, çok sağlam, çok yüksek yumor hissine malik olan bir cavan oğlan yetiştirmişsiniz. Çok sağ olun. Bir daha eşk olsun size. Bayramınız mübarek olsun. Öpürüm sizi. Sağ olun. Şovumuzda hediyeler çok idi. Bizi ümumiyyətlə, hətta ben size bir sir açım da. Mən DAS hakkında çok danışmışam. Demişim ki 3w.d.az internet sayfası var. Orada hətta forum fəaliyyət göstərdi. O forumda hərdən bir mən bizim gözəl Elnarə xanımın rəylərini oxumuşam. Və bu forumda fəaliyyət göstərən hər bir şəxsə dərin təşəkkürümü. DAS internet saytının rəhbərliyinə isə mən öz dərin təşəkkürümü canlı-canlı deyəcəm. DAS saytının baş redaktoru, baş menedjeri Elnur Məllim Bayımovu dəvət edirəm burada. Hər gün DAS oxuyursunuz, bilin ki, bax, bu cavan oğlan sayəsində. Xoş gördük Elnur, xoş gördük sizi. Sevindirir o fakt ki, DAS-ı oxuyanlar çoxdur. Nəinki Azərbaycanda, bütün dünyada. Azərbaycanın məlumatları haqqında internet vasitəsini məhz sizsiz, bütün dərhal tez çatdıran. DAS-ın hansı bir xüsusi hədiyəsi olacaqsa? Bəli, mən bugün bura əli boş gəlmişəm. Ona görə ki, biz fiziki məhsul istehsal etmirik. Amma qalibi siz adlanandan sonra məhz o qalibi üçün xüsusi DAS-ın nəzərində biz web səhifəsini hazırlayacaq. Biz bunu heç kim etməmişik, ekskluzivdir. Yalnız sizin şovunun qalibi üçün. Xanımlar, canımlar, demək diqqət. DAS-dan çox gözəl bir hədiyə. Ola bilsin ki, ya Ülvi Cəfər üçün, ya da ki Əli İsmail üçün nəhayət boksçumuzun da bir internet səhifəsi olacaq. Şovumuzun qalibinin xüsusi internet səhifəsi olacaq. Mən dərin təşəkkürümü bildirəm. Sizin hər birinizi hər gün DAS oxumağa dəvət edirəm. Elnur müəllimə öz dərin təşəkkürümü bildirəm. Çox sağ olun, minnətdaram və sizin alqışlarınızı rica edərdim. Elnur bayımı bu gecə artıq söz verdi ki, DAS indiyə qədər eləmədiyini eləyəcək. DAS şovumuzun qalibinə öz xüsusi web internet səhifəsini açacaq. Belədirsə, çox gözəl. Minnətdarıq. Şovumuzun bir iştirakçısı da var. Bu şovumuzun iştirakçısı, finalçı Əli İsmailovdur. Gəlin, əlini göstərək sonra. Yəni, heç kim bilməsin ki, yəni, qalib nədir. Gəlin, Əli İsmailovu göstərək. Əli İsmailovun xüsusi keçdiyi bir yol var və bu yolu gəlin diqqətlə birlikdə izləyək. Diqqət ekranlara. Bir nəfərə deyil, 17 nəfərə qarşı. 12 raund deyil, 18 raund. Ring deyil, korridadır. Əli İsmailov. Əli sözü yoxdur. Var Ali. Ali. Onun tərcüməsini də siz bilirsiniz çox gözəl. Ali. Ali. Yüksək. Samı priblijonlu qallahu. Həm məşqçi, həm müəllim orta məktəblərdə idman dərsini, o bədən tərbiyə dərslərini deyə bilər. Həm də əgər bağlansa, hakim də ola bilərəm. Arvatların razborkaları uca bezdirib bizi. Yorulmuşuq valla. Deyirəm ki, heyf xanımların sayı azdır, zato burada qalanlar isə sazdır. Mən də şiç zarafatlar eləməsinə. Yoxsa ambulans gündə birini aparacaq. Axır ki, nəhayət ki, idmançılara da sataşdılar. Təbrik edirəm sizi. Və o da demək istəyirəm ki, indi bu elə bir arxadan zərbə oldu. Amma idmançılar həmişə zərbəni düz anına vururlar. Bir nəfərə deyil.
Əziziyəm sağ əli maşındadır sağ əli. Hər bir qruplaşmadan çıxır üzü ağ əli. Xanımlar və cənablar, boks üzrə çempion Əli İsmailov. Bax, bu kəlmə kifayətdir ki, Əli İsmailov haqqında deyəndə boks üzrə çempion. Həqiqətən, Əli, indi çox insan, çox idmançı var Azərbaycanda. Hər birinə ayrı ayaqda bizim Azərbaycanlıların hörməti var. Hər bir ayrı ayaqdan sevgimiz var. Amma Əli İsmailov bu müddət ərzində həqiqətən də xalqın idmançısına çevrildi. Bütün idmançılar, bütün Azərbaycan xalqı, tamaşaçılar, çox adam səni azarkeşdirirdi bu şovda. Əlbəttə, şov biznesin müəyyən qanunları var ki, Əli İsmailov onları sona qədər hiss eləyə bilmədi. Bilmirəm, hiss eləyə bildi, hiss eləyə bilmədi. Bu müddət göstərəcək. Əli İsmailov hər halda bu şovda çalışdı ki, özü olduğu kimi qalsın. Əli, sənə mən dərin təşəkkürümü bildirirəm və mən indi nə sənin, nə Ülvinin kim qalib olduğunu deməyəcəm. Amma bu başdan öz təəssüratlarını və öz qısaca olaraq öz ailən haqqında artıq biz videodan xüsusi sujet vardı, biz tanış olduq, amma bu deyəsən bu cavan oğlan buradadır. Hə, bəli. Bugün mənim həyat yoldaşım İsmailova Cəmilə buradadır və mənim sevimli oğlum Məhəmmədəli İsmailov buradadır. Məhəmməd Əli, necəsən? Yaxşıyam. Sən böyüyəndə boksçu olacaqsan, yoxsa? Hə. Hə? Bax, bu cavan oğlan Məhəmməd Əli İsmailovdur. Ola bilsin ki, Allah qoysa, inşallah, haçansa dünya şöhrətli Məhəmməd Əlinin uğurlarını təkrar edə biləcək. Amma bax, bu atası Əli İsmailov da artıq fəxr edə bilər. Mən bir daha bu gözəl əylə can sağlığı arzulayıram. Sizə can sağlığı arzulayıram. Buyur Əli, indi əyləşə bilərsən öz ailənin yanında. Və bu bayram gecəsi sizinlə, bizimlə birlikdə Əli İsmailov və bir iştirakçı da var ki, bir iştirakçı da var ki, onu da qeyd etmək istəyirəm, amma ondan qabaq şovumuzda baş sponsor olan, şovumuzun baş sponsoru və bu müddət ərzində ümumiyyətlə maşının ekstra sürətinə təkan vermiş və bizə əsas dəstəyi göstərmiş Bank of Azərbaycanın xüsusi nümayəndəsini bura dəvət etmək, Sevdə xanımı dəvət etmək istərdim. Sevdə xanım Sultanova gəlsin, öz... Gəlin, gəlin, Sevda xanım, narahat olmayın. Sevda xanım bu müddət ərzində artıq bizimlə doğmalaşıb, ona görə də bayram gecəsini demək olar ki, öz ailəsində keçirir. Xoş gördük. Axşamınız xeyir. Əziz xalqımız, hörmətli xanımlar və cənablar və bizi izləyən dünya azərbaycanlıları, Bank of Azərbaycanın çoxsaylı kollektivi adından sizləri yeni həyat gətirən, qəlblərinizi sevindirən, təbiəti oyadan və bayramların ən sevimlisi olan Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edir. Sizlərə can sağlığı, uzun ömür və süfrələrinizin bol-bol ruzi bərəkətli olmasını diləyirəm. Bayramınız mübarək. Bank of Azərbaycan hər bir iştirakçıya Visa Gold plastik kartı və pul mükafatı təqdim edəcəkdir. Xüsusi olaraq, 3-cü yerin sahibinə Visa Gold kartı və 500 yeni Azərbaycan manatı, 2-ci yerin sahibinə Visa Gold plastik kartı və 1000 yeni Azərbaycan manatı, nəhayət qalibimizə isə 2000 yeni Azərbaycan manatı və Visa Gold plastik kartını təqdim edəcəkdir. Biz sizə artıq final gecəsidir, bildiyimiz kimi. Və bu final gecəsi super yeniliyimizi bəyan etmək üçün buraya Bank of Azərbaycanın idarə heyətinin sədri cənab Məmməd Həsənlini dəvət edirəm. Xanımlar, cənablar, Bank of Azərbaycanın idarə heyətinin sədri Məmməd Həsənli bizimlə birlikdə bu gecə bank sayəsində rəhbər insanlar artıq bu çoğdadır. Xoş gördük Məmməd mənim, xoş gördük, necəsiz? Bayramınız mübarək olsun. Bayramınız mübarək Murad müəllim, bayramınız mübarək hörmətli oyun iştirakçıları, bayramın mübarək əziz Azərbaycan xalqı. Çox sağ olun. Məhəmməd müəllim, biz bu müddət ərzində Sevda xanımın təqdimatında, bax bu hansı bizi görünməmiş bir aks haqqında məlumat alırdı. Qısaca olaraq imkanı varsa siz özünüz açıqlayın, o gün bu çox məsuliyyətli bir işdir, buyurun. Bəli, neçə gündür ki, bizim əməkdaşımız sizlərə Novruz sürprizi olacağı barədə məlumat verir.
Bəli, budur. Nəhayət, bugün mən məlumat üçün bildirirəm ki, Bank of Azərbaycanın səhmdarların 17 yanvar 2007-ci il tarixli qərarı ilə bankın nizamnamə kapitalı 10 milyondan 20 milyon yeni manata qədər qaldırılması, həmçinin səhmlərin emissiyası və onların əhaliyə satılması elan olunur. Bu möhtəşəm aksiya 1 aprel tarixindən Bakı Fond Birjası vasitəsilə həyata keçiriləcəkdir. Əgər siz ölkəmizin ən iri, ən böyük banklarının birinin səhmdarı olmaq istəyirsinizsə, yüksək dividendlərə sahib olmaq istəyirsinizsə və övladlarınıza qiymətli bir miras qoymaq istəyirsinizsə, buyurun, sizi bizim səhmlərimizi almağa dəvət edirik. Gəlin, bizim səhmdarımıza çevrilin. Dərin təşəkkürümüzü bildirim, artıq bu dəqiqədən itibarən elan olundu. Bank of Azərbaycan öz səhmlərini sizə həvalə edə bilər. Çox sağ olun, minnətdaram. Mən minnətdaram sizə bu hədiyələrə görə. Artıq bilirsiniz, çox sağ olun, hamı çox sağ olun. Mən sizə minnətdaram ki, Bank of Azərbaycan bizə əsas dəstək oldu. Finalçılarımızın üçün də maddi hədiyələr, yəni pullu hədiyələr hazırlayıb. Bank of Azərbaycan bizim baş sponsorumuz olaraq qalır. Hanımlar və bu da sonuncu iştirakçımız da var. Onu da dəvət edəyək. Sonra isə qalibin adını açıqlayacağıq. Şovumuzda bir iştirakçı da var idi. Diqqət ekranlara. Rəqabət, mübarizə, qarşı durma. Bu sözlər ona rahatlıq vermir. Qrupda olsa da, qruplaşmadan uzaq olacağını düşünür. Ülvi Cəfərov. Ay Ülvi təmiz, saf, ülviyyət. Məhəbbət də bir sözlə təmizlik. Mənim fakültəm musiqili teatr aktyorluğudur. Mən teatrda işləyə bilərəm. O da bağlansa, uşaq vaxtı mən də Fuadın sözünə qüvvət satıcı olmuşam dükanda. Hilə gəlik, bicdik, özü bir düzgünlüdür. Yaxşı olar inşallah, çalışaq yol tapaq. Ülvi, sən buradaydın neçə vaxtı? Mən işləyən görmürəm əzizim. Sən deyim Ülvi Cəfərov, Şeron qrupunun sayəsində bir alqışlar gəlsin də. Bir dəqiqə, bir dəqiqə, xroma yaxınlaşan. Sən yat, sən yat əzizim, sən yat. Maraqlıdır ki, iki nəfər seçilib, görürsən üçüncü kim olacaq? Artıq bunlar öz qərarımı veriblər. Üçüncü kim olacaq? O, mən demək istəyirəm ki, əlinin şəklində mən atmışam. Təbrik edirəm, aydındır, yox. Əli mənim böyük qardaşımdır. Biz verilişdən sonra bunu özümüz həll eləyəcəyik. Bu, heç kimin işidir. Çox sağ olun. Amma bir məsələ olaraq qalır. Agün xan, yenə də çox sağ olsun mənim dəstəkliyinə görə. Amma Agün xan, mən elə bir oyunçunu buradan çıxarılacam ki, sadəcə mənim üçün o güclü rəqib olub. İndi də güclü rəqibdir, hələ ki. İlton sənin üçün güclü rəqib deyil. Buradakı bütün oyunçular mənim üçün güclü rəqibdir, amma ki, hələ ki mən onu görürəm. Əli mənə dedi ki, mənim şəkilimi at, mən öz qərarımı verəcəm. Təbii ki, mən də ola bilərəm, amma mən bura çıxanda hətta mən iki nəfəri də çıxarda bilərdim. Həm Agün xanımı, həm əlini. Amma əlini çıxartmadım. Əli ilə inşallah mən finalda görüşəcəm. Mənim adıma yaraşan qələbə tam üstündür. Bəli, mənim də adıma yaraşan odur ki, mən sənin bir yerdə finalda oldum. Emin bayaq qeyd elədi ki, Əli ilə mən finala qalacağım, o yəni başa düşdü, amma əsas məsələ oldu ki, maşını kim aparacaq? Əzizim Abşeronda, sevinir Abşeronda. Ülvi üçün darıxıblar, yeri gönürür Şeronda. Ülvi Cəfərov, şovumuzun bir iştirakçısı da Ülvi Cəfərov. Finansçılardan biri Ülvi Cəfərov, xoş gördü sənə əzizim, nə ol bayaq baxa? Yaxşıdır. Çox yorğun, çox gərgin mübarizədən sonra Ülvi Cəfərov da bu finalda öz fəaliyyətini davam etdirib, haçansa saxladı. Ülvi, mən Əli İsmailovu da dəvət edirəm bura.
Əli, gəl bura, yaxınlaş. Burada, deyən zəhmət olmasa. Beləliklə, xanımlar, canablar, Əli İsmailov, yoxsa Ülvi Cəfərov? Ülvi Cəfərov, yoxsa Əli İsmailov? Uzun vaxtı. Mən nə vaxt götürdüm kəndi? Sən yox, mən götürdüm. Problem yox. Yox, nə problem? Bir dəqiqə qulaq as. Qulaq as, bir dəqiqə qulaq as. Bir dəqiqə qulaq as da. Всё должно быть по правилам, братуха. Давай, поздравляю тебя. Тебрикле. Canımla, gördüyünüz kimi... Gördüyünüz kimi, məhz bir balaca səhv, bax bu dəqiqədə Əli İsmailov, bax burada dayana dayana, burada dayana, Əli dəyişmədə böyük bir səhvə yol verdi. Əlinin maşının əldən yetməsini hər biriniz şahid oldunuz, xanımlar, canımlar. Ülvi Cəfərov bu şounun qalibi sayılır. Ülvi Cəfərov, Nissan Tiana'nı... Nissan Tiana'nın sahibi olur Ülvi. Səni ürəkdən təbrik edirik. Və bu maşın sənindir, əzizim. Bütün bu təbriklər, sözlər Ülviyə Elton, Teymur müəllim, Lalə xanımdan, Koramandan, Vüqar Camazadan, Rövşən Cahangirovdan, Vəfa Rzayevadan. Bütün iştirakçılarımızdan xüsusi təbriklər var, amma bu çox çətindir, Ülvi. Bu, indiyənə qədər misli görünməmiş bir işdir və sənin maşın udmağını hətta bu çətin mübarizədə... Buyur, ikicə söz. Mən, Murad, birinci sənə öz təşəkkürümü bildirirəm ki, məni bu verilişə dəvət eləmsən. Ümumiyyətlə, Azərbaycan xalqını ürəkdən, bu bayram günü münasibət ilə ürəkdən təbrik eləyirəm. Hər birinizə öz təşəkkürümü bildirirəm və mən bu oyunda düşmən qazanmadım. Mən ancaq dost qazandım. Təşəkkür edirəm, çox sağ olun. Əli, buyur, yaxınlaş mənim yanıma, əzizim. Əli İsmailov bizim çempionumuz, bizim çox dəyərli oğlumuz Əli İsmailov. Fərdə Xudavirdiyev, çox dəyərli bir şəxs. İkisi də çox çətin mübarizədə iştirak ediblər. Maşını uduzluğundan görə üzülürsən yoxsa? Söz yox, istər-istəməz. Yəni, bir addım qalmış o cür yorğunçuluq ucubatını əlimizi götürür. Yox, əlbəttə üzülmürük, çünki qismət Allahdandır. Deməli, bu şovda udmalı idi Ülvi. Biz də onu ürəkdən təbrik edirik. Xayiş edirəm. Xanımlar, mən sizə deyirdim ki, bu şov inanılmaz bir şovdur. Mən bunu sizə deyirdim. Mən sizə deyirdim ki, maşının bu sürəti digər sürətlərdən çox fərqlənir. Mən sizə deyirdim. Və mən sizə deyirdim ki, Azərbaycanda... Bizim şovaya diqqət yetirən çox gözəl insanlar var. Xanımlar, canımlar, bugün gün orta mənə bir telefon gəldi, zəngi gəldi. Və Paşa Holdingin çox səlahiyyətli bir nümayəndəsi. Diqqət yetirin ekrana. Paşa Holdingə daxil olan Paşa Sığorta şirkətinə bir alqışlar rica edərdim. Paşa İnşaat şirkətinə dərin təşəkkürlər. Paşa Travel şirkətinə təşəkkürümüzü bildiririk. Paşa Holdingin çox səlahiyyətli bir... Şəxs zəng vurub, mənə bir söz tapçırdı. Fərda, Əli, yaxınaş mənim yanıma. Xayiş edirəm. Şovda iştirak edib finala qədər çatmaq olduqca çətin idi. Sizin bu əziyyətinizi... Xayiş edirəm, gəlin, belə baxaq ki, hər bir olmaq. Mən çox... Heysləndim və mənimlə bir də çox adam heysləndi ki, siz bu şovda təəssüflər qalib olmadınız. Biz çox heysləndik ki, bu maşın bir dənədir. Ona görə də
Paşa Holding balaca bir hədiyə göndərib sizə. Təsəllici bir hədiyədir. Amma bu çox çox vacib və sizin hər birinizə əziz olan bir hədiyə olacaq. Mən əminəm. Xanımlar və cənablar, maşın riayətçi şovusun tarixində belə bir şey olmayıb. Xanımlar və cənablar, bu inanılmazdır. Xanımlar və cənablar, maşın riayətçi şovusunda məhz Paşa Holding tərəfdən şovumuzun qalan iki iştirakçısına da inanılmaz bir hədiyə. Xahiş edirəm, bu hədiyəni qəbul edin, çıxardın və göstərin. Çıxardın və göstərin. Hər bir finalçı üçün bir avtomobil də gəldi. Paşa Holding şirkəti iki finalçı üçün də hərəsi üçün yeni, təzəcə, düz salondan olan iki super avtomobili hədiyə edir. Xanımlar, cənablar, vallah bu bugün günorta mənə bir telefon zəngi sayəsində. Bu şoudan, bu Novruz bayramında hər bir xalqımızın bu dəyərli gününü Paşa Holding qeyd etməyə bilməzdi. Və Paşa Holding bu günü sizin üçün, hər biriniz üçün bir Nissan avtomobili, yenicə, təptəzə Nissan avtomobili Azərbaycanın layiqli çempionu Əli İsmail olsun və Fərdə Xudavirdiyə üçün verir. Qısaca uşaqlar, üst təsiratlarınızı, qısaca. Böyük təşəkkürlər. Belə gözlənilməz bir hədiyədir. Çox sağ olun hamıya. Buyurun. Minnətdaram, minnətdaram, minnətdaram. Bu cür gözəl insanlara özləri minnətdarlığımızı bildiririk. Təşəkkürlər Paşa Holding. Minnətdaram, öpürəm. Çox sağ olun diqqətinizə görə. Sağ olun. Uşaqlar da biraz şaşmaş qalıblar. Paşa Holding-i dərin təşəkkürlər çox sağ olsunlar bu dəyərli super hədiyələrə görə. Bu inanılmaz bir finaldır. Və Cavid Əhmədi xahiş edirəm, biraz siz yaxınlaşsınız. Hər zaman olduğu kimi məhz Cavid Əhmədi bizim əsas hədiyəmizi təqdim edir. Xoş gördük sizi. Beləliklə, hamımız bura, hamımız başına yaxın, bütün iştirakçılar. Ülvi Cəfərov, yaxınlaş bu maşının yanına. Cavid müəllim, deyilədə görə Ülvi Cəfərov heç maşını sürə də bilmir. Qısaca xahiş edirəm öz çıxışınızı. Əvvəla hamının Noruz bayramı mübarək olsun. Və Ülvi qardaşımızı bu avtomobili udması münasibətində mən səmimi qəlbdən təbrik eləmək istəyirəm. Və bu avtomobilin açarını çox böyük fəxr hissi ilə, qürur hissi ilə mən bu ona təqdim edəcəm. Bu günləri doğrudan da bu şounun sonunda Nissan yağışı yağdı. Amma mən demək istəyirəm ki, Nurgün Motors öz digər alıcılarını da unutmayıb və şounun başlanğıcında elan elədiyi ilkin ödənişsiz kredit kampaniyasını artıq çoxsaylı avtomobillərə aid eləmək şərti ilə qeyri-müəyyən bir müddətdə uzatmışdır və hər bir kəs bu şansdan istifadə edə biləcəkdir. Çox sağ olun. Çox sağ olun. Bir daha Nurgün Motors'dan bu gözəl hədiyə Ülvi Cəfər olsun. Paşa Holding-də bugün iki finalçı, ikisində də süpürə. Bugün bütün finalçılar avtomobillə gedirlər. Ülvi, buyur, əyləş. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Mən istəyirəm, mən səhnənin arxasında Şiron qrupu, onlar mənim dostlarımdır, mənim həmişə mənə dəstək olublar. Onlar gəlsinlər, xahiş edirəm, maşına bir yerdə oturaq. Çox az vaxtımız var, buyurun, tezin uşaqlar, gəlin, əyləşin, əyləşin, tez. Yaxınlaşın maşına, əyləşin. Biz isə bu bayram axşamında super bir mahnını sizə təqdim edirik. Bizim ulduzlarımızın, bizim ulduzlarımızın ifasında. Gəlin birlikdə dinləyək. Azərbaycan bayramı mübarək olsun. Hörmətli Azərbaycan xalqı, hər birinizi bir daha bayram nəsibətini təbrik edirik. Ülvi Cəfərov, Fərdə Xudavirdiyev, Əli İsmailov üçün avtomobillərlə şounu tərk edirlər.